Salam hörmətli kollegalar. Bugün sizinle çok aktual bir problemlerden biri olan ikinci de insultların profilaktikası hakkında söhbət açacağız. Ümumiyyətlə, serebrovasküler hastalıklar kifayet kadar aktual meseledir ve bunun hakkında her birimiz bilirik. Serebrovasküler hastalıkların aktuallığı onların bir çox ölkələrdə ölümün və əlilliyin aparıcı səbəblərindən biri olmasıdır ki, beyin damar xəstəliklərinin arasında ən çox yayılmışı və nəticələrinə görə ən ağır olan insultlardır. Hər il 20 milyon insan və daha çox insan deyərdim ki, insultdan əziyyət çəkdi. Və bir çox ölkələrdə insult həm əhali arasında əlillik və ölüm səbəbləri kimi üçüncü, bəzi yerlərdə isə ikinci yer tutur. Hamımız bilir ki, bu çok büyük bir mənəvi yüktür. Həm xəstənin özünə, həm ailə üzvləri üçün. Çünki bu xəstəyə həm mənəvi cəhətdən deməli, ağırdır, həm də onun deməli, ailə üzvlərinə ağırdır. Həm də bunun sosial bir problem olmasını da unutmalı deyilik. Belə ki, bəzi mənbələrə görə Amerikada bir xəstəyə bir ildə 55.000-dən 73.000-ə qədər dolar xərc lazım olur insult xəstəsinə. Və əlbəttə ki, insultun nəzərə alsaq ki, bir çox xəstələri demək olar ki, 20% ancaq bərpa olunur və 20% başqalarının deməli, ehtiyacı olur ki, köməyinə insultun nə dərəcədə ağır tibbi sosial problem olmasını yenidən xatırlatmaq istəyirəm. İnsultların arasında ən çox yayılmışı, əlbəttə ki, işimik insultdur. İnsultlar, işimik insultlar 80-85% hallarda rast gəlinir. Qalan hallarda isə hemoragik insultlar və subarachnoidal qanamaları qeyd etmək olar. İşimik insultların arasında yarım tiplər ayırt edilir ki, bunlar da bildiyimiz kimi kardiyembolik, atrotrombotik və lakunar, həmçinin də digər səbəbli insultlar və kriptogen insultlar da bəllidir. Biz əlbəttə ki, insultların birinci profilaktikası haqqında məlumatlarımız kifayət qədərdir. Bəs ikincili insultlar, bunlar nə dərəcədə aktual və nə dərəcədə tez-tez rast gəlinən bir problemdir? İş burasındadır ki, 17% insultlar təkrar olaraq ikinci və ya üçüncü dəfə yaranır. Yəni, hər 5-ci xəstədə 5 il ərzində ilkin keçirilmiş insultdan sonra təkrarı insultu gözləmək olar. İlk ayda təkrarı insultlar sağalan xəstələr arasında 2-3%, birinci ildə 10-16%, bundan sonra isə hər il 5% hallarda rast gəlinir. Qeyd etmək lazımdır ki, insultların növlərinə qayıdanda biz qısa olaraq sadəcə xatırlatmaq istəyirəm ki, atrotrombotik, kardiyembolik, lakunar və digər səbəblərdən yaranan insultlar var ki, bilirik ki, atrotrombotik insult burada əsas etioloji amil ateroskleroz xəstəliyidir. Xəstəlik yaş artdıqca daha çox rast gəlinir, əlbəttə ki, ateroskleratik proses sistemli prosesdir. Aorta qövsündən başlayaraq koronar arteriyalar, karotid arteriyalar, serebral arteriyalar və nəticədə ətraf arteriyalarda ateroskleratik dəyişikliklərə məruz qalır. Bu səbəbdən ateroskleroz xəstəliyinin əlbəttə yaşla artması və onun insultların yaranmasında mühüm rol oynamasını qeyd etmək lazımdır. Bu xəstələrdə biz bilirik ki, belə xəstələrdə serebral ateroskleroz əlamətlərini biz aşkar edə bilərik. Karotid, deməli, arteriya üzərində küy, qanda lipoproteinlərin nisbətinin artması, xüsusilə olaraq bildiyimiz kimi təhlükəli olan aşağı və çox aşağı sıxlıqlı lipoproteinlərin miqdarının yüksəlməsi ateroskleratik plakların, düyünlərin yaranmasında çox deməli, əsas rollardan birini oynayır. Bundan başqa ateroskleratik prosesin mütləq şəkildə olub-olmamasını karotid arteriya üzərində hər bir xəstədə risk qrupuna aid olan və ya insult keçirmiş xəstədə mütləq şəkildə biz müayinə elətdirməliyik və bunun üçün ekstrakranial doppler müayinəsindən istifadə etməliyik. Kardiyembolik insultlar insultların 30%-ni demək olar ki, təşkil edir və kardiyembolik insultlar kardiogen mənşəli emboliyalar nəticəsində baş verir ki, bunlar da ürəyin müxtəlif xəstəlikləri nəticəsində
trombların yaranması baş verir və ya kardiyoembolik insultların xüsusiyyətlərindən biri də onların yaratdığı insult sahəsinin geniş olması, çox zaman hemoragik transformasiya məruz qalması, bu da çox miqdarda arteriyaların zədələnməsi, damar divarlarının zədələnməsi nəticəsində baş verir. Kardiyoembolik insultun bu səbəbdən daha çox hemoragik transformasiya uğramasını biz bildirik. Əlbəttə, bugün qızıl standart kardiyoemboliya təsdiq eləmək üçün mövcud deyil. Müəyyən bir testlər var, müəyyən bir testlər vasitə, şkallar vasitəsilə biz kardiyoemboliyanı belə və ya elə təsdiq təyin edə bilərik. Amma ki, bunu eləmək əlbəttə bəzən çox çətin olur və xəstədə yeni keçirilmiş miokard infarktı varsa, misal üçün bu da bir amil ola bilər kardiyoemboliya üçün, ya səyirici aritmiya olması böyük bir zəmin yaradır ki, xəstədə kardiyoembolik insult yaransın. Lakunar insultlara gəldikdə isə bunlar əlbəttə ki, proqnostik cəhətdən xoş gedişli və xoş xasiyyəli bir insultlardır. Xəstələr hətta elə ayaqüstü bu lakunar insultları keçirir, heç xəbərlər də olmur. Bəzən birazca onlarda ola bilər ki, nitqdə bir balaca çətinlik yaranır və sonra da keçib gedir. Və ya misal üçün bir ətrafda hərəkətin pozulması, zəifləməsi yaranır və ya hissiyat pozulması yaranır. İlk burasına ki, lakunar insultların deməli tez-tez təkrarlanması özü də nəticə itibarən beynin xronik işimizasiyasına və nəticədə deməli insultun ən belə xoşa gəlməz nəticələrindən biri olan damar demensiyası ilə nəticələnə bilər. Belə xəstələrin baş beyində çox sayılı lakunar ocaqlar, lek areol sahələrini biz görə bilərik. Digər səbəblərindən yaranmış insultlarda əlbəttə ki, bunlar da var. Bunlardan, misal üçün, arteriya disseksiyası nəticəsində yaranmış insultlar və əlbəttə bir qrup insultlar var ki, bunlar kriptogen insultlar sayılır. Mən istərdim ki, sizinlə insultların ümumiyyətlə yaranma riskləri haqqında danışım. Çox gözəl bilirik ki, risk amilləri idarə olunan və idarə olunmayan olaraq iki əsas qrupa bölünür. Bugün mən xüsusi aksentimi arterial təzyiqə işarə eləmək istəyirəm. Çünki bizim ölkədə də aparılmış tədqiqat nəticəsində aşkar edilmişdir ki, işimik və hemoragik insultların əsas aparıcı risk amilləri bizim populyasiyada arterial təzyiq və şəkərli diabetdir. Və böyük bir tədqiqatın nəticəsində, interstroke tədqiqatın nəticəsində biz görürük ki, bu cədvəldən də bəllidir ki, gördüyümüz kimi 2.64 bütün insultlarda nisbi risk amilidir. Arterial hipertensiya, işimiyada 2.37, hemoragiyada 3.18 və buralarda biz əlbəttə ki, kardiogen emboliyanı və fibrilar səyirməni də qulaqçıdan fibrilar səyirməsini yaddan çıxartırıq. Burada da 2.38 və total olaraq işimik insultda 2.74 olaraq nisbi risk kimi göstərilir. Yəni, bugün arterial hipertensiya bizi üçün, həkimlər üçün həm birincili insultun profilaktikasında, həm ikincili insultun profilaktikasında çox mühüm rol oynayır. Fatal insult riski birbaşa arterial təzyiq göstəricilərindən asılıdır. Bu cədvəldə gördüyünüz kimi arterial təzyiq göstəriciləri yüksəldikcə fatal, yəni letallıqla sonuçlanan insultların faiz göstəriciləri daha yüksək olur. Əlbəttə, bu bir siqnaldır ki, biz daha deməli lazımlı qaydada arterial təzyiqin korreksiyasını aparmalıyıq. Xəstələr özlərindən çox şey asılıdır. Onlar özləri də məsuliyyətli yanaşmalıdırlar. Dərmanları mütəmadi istifadə etməlidirlər. Ürək dalmar ağırlaşmalarının riskinin arterial hipertensiya zamanı sol mədəciklərin hipertrofiyasına asılılığı bu cədvəldə görürsünüz. Və görürsünüz ki, bəli, koronar xəstəliklər, ürək çatışmamazlığı və insultlar əlbəttə ki, bu zaman daha yüksək olur ki, arterial təzyiqin göstəriciləri daha yüksək olur. İstərdim sizinlə arterial təzyiqin ümumiyyətlə hansı rəqəmdə olmasını, biz üçün bugün bu çox vacib bir məsələdir ki, biz müxtəlif xəstələrlə işləyirik. Bunların arasında həm əlbəttə hipertoniya xəstəliyinə əziyyət çəkən insanlar, həm nevroloqlara, həm terapevtlərə, həm digər deməli həkimlər, deməli tibbi sahələrinə olan işləyən, çalışan həkimlərə müraciət edə bilərlər və bu xəstələrdə həm böyrək xəstəlikləri ola bilər, yanaşıq, həm şəkərli diabet. Bəs bu xəstələrdə hansı arterial təzyiq göstəricilərini biz hədəf seçməliyik? Bu
Bu suala cavab 2018-ci ildə deməli Avropa deməli kardioloqlar cəmiyyəti və Avropa hipertensiya cəmiyyətinin guideline-də deməli protokollarında biz bu cavabın bu sualın cavabını deməli görə bilərik. Bu cədvələ zəhmət olmasa diqqət yetirin və baxın. Burada müxtəlif qrup xəstəliklər var. Hipertensiya, şəkərli diabet, hipertensiya, böyrək xəstəliyi, xronik xəstəliyi, ürəyin işəmik xəstəliyi və hipertensiya ilə insult və ya TIA keçirmiş xəstə. Və burada cədvəldə biz yaş qruplarını görürük. 18-65 yaş, 65-79 və 80 yaşdan üzərində. Nə görürük? Demək olar ki, bizim gözümüzə daha çox 130 rəqəmi deməli gözümüzə görünür. Çünki hədəf 130 deməli sistolik və 70-79 diastolik arterial təzyiq olmalıdır. Görürsünüz, hətta 80 yaş yuxarı, 80 yaş üzərində xəstələrdə bəzən biz bu xəstələri hətta belə deyək də çalışırıq, belə bir fikir yaranıb ki, xəstələrin yaxınlarında və ya özlərində ki, yəni bu təzyiqlə mən yaşayıram, mən bu təzyiqə öyrənmişəm, daha bunu niyə mən azaltmalıyam? Amma görürsünüz, böyük bir deməli, samballı tədqiqatlar var ki, bu tədqiqatlarda biz xüsusi olaraq yaşlı insanlarda 80-dən yuxarı yaşlarda arterial təzyiqin korreksiyasının nədirsə mühüm olmasını görə bilərik. Bu tədqiqat HIV tədqiqatıdır. Bir qədər sonra bu tədqiqat haqqında da mən sizə söhbət açacağım. Yəni, hətta 80 yaşdan yuxarı xəstələrdə biz hədəf təzyiqi 140-130-70-79. Bugün artıq biz hamımız bilirik ki, bax, bu rəqəmləri biz çalışmalıyıq ki, əldə edək. Bunu bir günə yox, əlbəttə tədricən ehtiyatla, tədricən azalda və hədəfimiz bax, bu rəqəmdə olmalıdır ki, bu rəqəmlərdə həm kardial vaskulyar hadisələrin kifayət qədər azalmasına, həm insultların, həm də əlbəttə ki, letal halların kifayət qədər azalmasına biz görə bilərik. Bugün mən istərdim ki, insultun ikincili insultun profilaktikası haqqında təzyiq haqqında deyil, başqa amillər haqqında da danışaq. Əlbəttə, insultun ikinci profilaktikası, mən istəyirəm ki, pozitiv notlarla başlayaq. Tədqiqatlara əsasən, əgər biz insultun ikincili profilaktikasını apararıqsa, onda biz ikincili insult yaranmasının, bax bu amillərinin korreksiyasını apararıqsa, 40%-a qədər, 30-40%-a qədər təkrarı insult yaranmasının qarşısını ala bilərik. Deməli, bizim hədəfimiz korreksiya olmalıdır. Bu risk etioloji risk amillərinin korreksiyası, yanaşı olan problemlərin korreksiyası olmalıdır ki, xəstədə həm təkrarı insult olmasın və hamı çox gözəl bilir ki, təkrarı insult bu beyin toxumasının daha da zədələnməsi, bu insanın damar demensiyasına məruz qalması və əlbəttə ki, pisit odur ki, letallıqla nəticələnə bilər. Və biz bunun qarşısını müəyyən mənədə ala bilərik, əgər düzgün, lazımı qaydada insultun ikincili profilaktikasını aparsaq. İlk olaraq gəlin qeyri-medikamentoz üsullar haqqında danışaq. Əlbəttə, zərərli vərdişlər ilk olaraq bunları aradan qaldırmaq lazımdır. Yəni, alkohol, siqaret istifadəsindən imtina etmək lazımdır. Pəhriz olmalıdır insanlarda. Bilirsiniz ki, piylənmə bir çox xəstəliklərə yol aça bilər. Fiziki aktiv olmalıdır insan. İndi biz hansı aktivlikdən danışırıq? Deyək ki, piyada gəzmək və bu çox gözəl bir əslində bir deyək ki, qeyri-medikamentoz üsul və hansı ki, bu hamımıza lazımdır. Çünki piyada gəzərək insan həm əhval-ruhiyyəsi yaxşılaşır, həm hipertoniya, yəni təzyiq göstəriciləri stabilləşir. Misal üçün, yuxudan əvvəl piyada yürümək də yuxunu yaxşılaşdırır. Bir sözlə, bax, fiziki aktivlik deyəndə piyada gəzmə ən azı, yəni 4 kilometr və daha çox nəzərə tutulur. Əlbəttə ki, individual olaraq insanın bu fiziki imkanları imkan verdikcə, imkan olduqca piyada gəzmək lazımdır. İkinci antitrombostat terapiya. Çox gözəl biz bu preparatlar haqqında bilirik, tanıyırıq. Bugün biz həm əlimizdə varfarin var, həm aspirin, klopidogrel və yeni nəsil peroral antikoagulantlar var ki, rivaroxaban, dabigatran, misal üçün Xarelta adı ilə biz tanıyırıq bu dərmanı. Bunlar geniş şəkildə tətbiq olunur və
bunların lazım olduqca tətbiq olunması xəstədə bəli çox deməli effektiv şəkildə əgər xəstədə elə bir risk amili varsa, məsəl tromb varsa və ya başqa bir səbəblər varsa, koaqulogrammanın dəyişikliyinə bağlı o zaman antitrombozat düzgün seçilmiş antitrombozat terapiya əlbəttə ki ikinci insultun profilaktikasında əhəmiyyətli rol oynayır. Antilipidemik terapiya haqqında da bir iki kəlmə mən sizinlə söhbət açacağam. Statinlərin istifadəsi haqqında biraz sonra mən deyəcəm sizə. Statinlər ümumiyyətlə istifadə olunmalıdır və onların istifadəsi neçə dərəcə salır ikinci insultun yaranma riskini, onun haqqında da biz danışası. Arterial təzyiq korreksiyası, bu bugün daha tez-tez bu haqqda biz söhbət açasıyıq. Arterial təzyiqin korreksiyası haqqında və bugün sizinlə mən son 2018-ci ilin deməli beynəlxalq deməli Avropa kardioloqlar və hipertensiya cəmiyyətinin guideline, yəni protokollarını sizə haqqında söhbət açacağım və siz görəcəksiniz ki, bugün hansı dərman seçimi olmalıdır xəstədə və hansı kombinasiyalar istifadə etmək daha effektivdir. Və əlbəttə ki, cərrahi müalicə biz bunu əlbəttə ki, bunu da tətbiq edirik, eləməliyik də. Karotid endoarteriyektomiya və stentləşmə kifayət qədər konservativ bir müalicə üsuludur ki, hansı ki, ikincili insultun profilaktikasında çox bir mühüm rol oynayır. İndi isə deməli işimik insult və transitor işimik həmlə keçirən xəstələrin müalicəsində olan bəzi tövsiyələri antitrombozitar terapiyaya aid demək istərdim. Əlbəttə, bütün xəstələrə antitrombotik terapiya tövsiyə edilir. Nə zaman varfarin, nə zaman aspirin və ya klopidogrel? Bu haqda biraz sonra danışacağım sizinlə. Aspirin və dipirinamol kombinasiyası təyin və ya klopidogrel ilə monoterapiya tövsiyə olunur. Bunlar hamısı əlbəttə ki, böyük bir tədqiqatların nəticələridir. Və alternativ olaraq aspirin və triflüzal təyini oluna bilər ki, bu cümlələrin hamısı az səviyyəli dürüstlük deməli olan bir cümlələrdir. Yəni, bunlar doğrudan da sübutlu tibbdə özünü A səviyyədə sübut ilə təsdiqləmişdir. İndi varfarin haqqında bir iki kəlmə istəyirdim. Deyəm sizə, nə zaman biz varfarin istifadə edirik və niyə görə istifadə edirik? Varfarin, əlbəttə, hamımız bilirik ki, inəyərə təsir göstərən bir preparat, yeganə preparatdır ki, inəyər, deməli, dəyişkən olur bu preparatın istifadəsi ilə və bu preparatın istifadəsinə lakin xüsusi göstəricilər var ki, bunu biz başqa vaxtı başqa dərmanla əvəz edə bilmərik. Misal üçün, deyək ki, klapanların protezləşməsi, ürək klapanların protezləşməsi varsa, əlbəttə bu xəstə varfarin qəbul etməlidir. Qalan hallarda biz peroral antikoagulantlardan da istifadə, yeni nəsil peroral antikoagulantların öz üstünlükləri var. Çünki onlar inəyərə təsir göstərmir. Rahat şəkildə xəstə bunu ev şəraitində də istifadə edə bilər və əgər qanamalar yoxsa və hər hansı bir cərrahi müdaxilə planlanmırsa, rahat şəkildə heç bir koaqulogrammanı yəni tələb etmədən, çünki onlar o dərəcədə koaqulogrammanın müəyyən bir göstəricilərin təsir göstərmir, varfarin kimi inəyərə təsir göstərmirlər. Ona görə onlar da istifadə oluna bilər. Misal üçün, səyirci aritmiyalı xəstələrdə o ki, qaldı aspirinə, qalan hallarda aspirin mütləq şəkildə və bayaq dediyim kimi ya da ki, klopidogrel istifadə oluna bilər və alternativ kimi triflüzal. Statinlərə gəldikdə, statinlərlə müalicə kardiogen olmayan işimik insultlarda tövsiyə edilir. Kardiogen insultlarda isə xüsusi göstərişlərlə təyin olunur. Ümumiyyətlə, böyük bir tədqiqatın nəticəsinin haqqında məlumat vermək istəyirdim sizə ki, aşağı sıxlıqlı lipoproteidlər 10% qanda azaldılması təkrarı insult riskinin 15,6% azaldır. Yəni, görürsünüz, kifayət qədər böyük rəqəmlərdir və biz təyin etməliyik deməli, bu preparatları. Təyin etməliyik ki, xəstədə təkrarı həm birincili profilaktikasında, həm də ikincili profilaktikasında təyin etməliyik. Bəzən xəstələrdə qaraciyər sınaqlarının yüksəlməsi olur, xəstələrdə sonra şəkərli diabet xəstələrində və onlar ehtiyatlanırlar dərmanın istifadəsinə. Bilirsiniz, burada da müəyyən bir göstəricilər var ki, yuxarı həddinə çatana qədər, hətta yuxarı həddindən olduqda belə o ALT-AST göstəriciləri preparatın istifadəsi ədəbiyyatda əsasən tövsiyə olunur. Bəzən görürsünüz ki, xəstələrə bir balaca belə bir
ara fasilə verməklə də olsa bu preparatların, deməli statinlərin verilməsi tövsiyə edilir və öz effektivliyini deməli tədqiqatlarla təsdiqləmişdir. Deməli karotid endoarteriektomiya. Bizim xəstələr əlbəttə ki, insult keçirən xəstələr və ya transuraminik həmlə olan xəstələr, onlar mütləq eksokranial Doppler müayinəsindən keçməlidir və mütləq onlarda dəyərləndirməliyik biz karotid arteriya üzərində daralma var yoxsa yoxdur. Adicə biz qulaq asaraq onun üzərində küy eşidiriksə, biz bu demək ki, orada müəyyən bir daralma var və bu daralmanı təyin eləmək üçün eksokranial Doppler müayinəsindən istifadə edirik. Və əgər daralmanı deyək ki, biz 30%, 50% görürüksə, bu stenoz, klinika əhəmiyyət kəsb edilməz stenoz kimi dəyərləndirilir. 70%-dən yuxarı, 99%-ə qədər stenoz zamanı bütün xəstələrə karotid endarterektomiya göstərişdir. Və nə qədər erkən aparılarsa, o qədər də daha effektiv olar. Bunu da böyük bir tədqiqatların nəticələri göstərir. Bəzən 50-69% stenoz zamanı da hətta karotid endarterektomiya göstərişdir. Xüsus olaraq kişilərdə yeni keçilmiş transuraminik həmlələr zamanı. Əlbəttə ki, bu əməliyyatın aparılmasında olan ağırlaşmalar, fayda və zərər mütləq şəkildə dəyərləndirilməlidir. Bundan başqa, bu cədvəldə siz karotid endarterektomiyanın hansı şəkildə aparılmasını görürsünüz. Görürsünüz, yuxarı tiyası üzərində kəsi aparılır, atrostatik düyün buradan götürülür və daha bir üsul, hansı ki bu geniş şəkildə biz də öz praktikamızda istifadə edirik. Yəni karotid stentləşmə aparırıq xəstələrimizə. Əlbəttə ki, burada da yenə də müəyyən bir qrup xəstələr var ki, orada əks göstərişlər var və yenə də neyrocərrahla və ya invaziv deməli radioloqlarla mütləq şəkildə məsləhətləşməliyik biz və əgər daralma əhəmiyyətli dərəcədirsə, onda KT angiografiya aparılır ki, daha dəqiq faizinə qədər daralmanı dəyərləndirmək üçün və karotid stentləşmə təkrarı inşümük insultun əlbəttə ki, profilaktikasında çox mühüm rol oynayan bir deməli, müalicə üsullardan biridir. Burada şəkildə biz nəyə görürük? Biz görürük ki, sol daxil yuxarı arteriyasında stentləşmədən əvvəl daralma var. Sonra isə burada gördüyünüz kimi genişlə, deməli, bərpa olunurdu okluziya sahəsi və çox gözəl şəkildə biz burada deməli, rekanalizasiya əldə etmişik. Bundan başqa istərdim sizinlə təkrarı içimlik insultun profilaktikasında bugün daha çox istərdim ki, arterial təzyiqin terapiyası haqqında mən daha çox aksent edəm. Çünki bugün əlimizdə 2018-ci ilin bir qaydlayınları var və o qaydlayınlara biz əsasən bugünkü praktikamızda istifadə etməliyik. Bunlar çox ciddi bir tədqiqatların nəticəsidir. İndi bir tədqiqat haqqında danışacağım ki, o 10 ölkədə aparılıbdır və 172 mərkəzdə aparılıbdır. Yəni, kifayət qədər ciddi 6000-dən yuxarı pasiyent əhatə edən bir tədqiqatdır və bu tədqiqatın əlbəttə ki, nəticələri sözsüz ki, çox əhəmiyyət, böyük bir əhəmiyyət kəsb edir. Ümumiyyətlə, arterial təzyiqin təkrarlı şümük insultunun profilaktikasında rolunu olan maraq nədən yaranıbdır? Bir sıra İngiltərə alimləri içimlik insult zamanı arterial təzyiqin öyrənilməsini aparıblar və görüblər ki, bəli, 5-6 mm əgər deməli, diastolik təzyiq azalarsa xəstədə, təkrar keçirmiş içimlik insultu xəstədə bunu əldə edə bilərsə, o zaman bunun təkrarı içimlik insult yaranma riski dəfələrlə artır, əhəmiyyətli dərəcədə artır və belə bir fikrin, elmi tədqiqatların nəticələri olduğuna görə bu, böyük bir marağa səbəb olubdur və bu səbəbdən böyük bir tədqiqat aparılıbdır və bu tədqiqat, deməli, proqres tədqiqatıdır ki, bu tədqiqatda, deməli, 172 mərkəzdə 10 ölkədə aparılıbdır. Onu öncə istəyirəm bu slaytla da sizi tanış edəyəm. Çox böyük bir əhəmiyyət kəsb edən bir slaytdır. 2018-ci ilin qaydlayınıdır Avropa Kardiologiya Cəmiyyətinin və burada görürsünüz A dərəcəli dürüstlük, yəni ispat A dərəcəli. Biz bilirik ki, bundan yuxarısı yoxdur. Nə yazılıbdır? Yazılıbdır ki, insultun profilaktikası üçün tövsiyə edilən antihipertensiv dərman müalicə strategiyası
Bir, renin, angiotensin reseptorların blokatoru və kalsi kanalların blokatoru və ya tiazida bənzər, qeyd etmək istəyirəm ki, görürüz, tiazida bənzər diuretiklər və xüsusi olaraq indapamidin adı çəkilir. Bax, bu guideline 2018-ci ilin guideline-ıdır və buna əsasən, deməli, korreksiya, arterial təzyiqin korreksiyası aparılmalıdır və aparılır. Niyə görə? Çünki indapamid, yəni tiazida bənzər diuretik indapamidin tiazid diuretiklərlə müqayisəsi aparılıbdır. Və nə görürük biz? Bu cədvəldə görürsünüz, hidroflor tiazid, hansı ki biz daha çox praktikada istifadə olunan preparatlardan biri olan hidroflor tiazid müqayisə olunubdur. Və nə görürük biz? Biz görürük ki, arterial, sistolik arterial təzyiq 9,5 mm civə sütunu azalıbdır hidroflor tiazidin istifadəsi zamanı. Amma indapamid 14,6. Yadınıza salaq ki, bizim hədəf təzyiqimiz neçədir? 130-70-79. Yəni, bizə lazım ki, təzyiq düşsün. Əlbəttə, bu tədricən olmalıdır, amma təzyiqin daha lazım olan nəticəli rəqəmlərdə düşməsi bizə daha xəstə üçün kardiovaskulyar deməli, hadisələrin daha az olması ilə səciyyələnir və bunu bir az sonra slaytlarda da görəcəksiniz. Bax, bu zəhmət olması slayda diqqət yetirin. Biz burada həmən o indomamid və hidroflor tiazidin kardiovaskulyar xəstəliklərə təsirini görürük. Bax, görürsünüz, hidroflor tiazidin istifadə zamanı 3% artıbdır həmən qrup xəstələrdə insultların sayı. Amma 18% artıbdır. Bu da bəlli hətta xüsusi olaraq şəkərli diabet xəstələrində, hansı ki bir qədər sonra onun necə təsir göstərən laborator tolerant, yəni heç bir təsir göstərmədiyini və metabolik neytral olmasını göstərəcəm sizə. Ürək damar ağırlaşmaları, görürsünüz, hidroflor tiazidə 8% azalır, amma burada az qalmış 3 dəfə çox, 22% azalır. Ürək çatmamazlığı 29%, amma indopamiddə 43%. Bunlar kifayət qədər ciddi rəqəmlərdir və bizim praktikamızda buna əsaslanmalıyıq biz və əsaslanırıq da və gördüyümüz kimi çox gözəl nəticələr əldə edə bilərik və əldə də edirik. Beləliklə, dediyim kimi, bax, bu təzyiq göstəricilərinin korreksiyasının azaldılmasının təkrarı işimik insultun yaranmasına deməli, azaltması təkrar insultların böyük bir marağa səbəb oldu dünyada alimlər arasında və kifayət qədər böyük bir tədqiqat aparıldı, proqres tədqiqatı. Bax, bu ölkələr İngiltərə, İrlandiya, İsveçrə, Yaponiya, Çin, Yeni Zelandiya, Avstriya, Avstraliya, İtaliya, Fransiya, Belçika kimi ölkələr 172 mərkəzlərdə cəmləşib proqres tədqiqatını aparmışlar ki, burada təxmini 6000-dən yuxarı insan deməli dizaynı daxil olmuşdur. Və burada pirindapril indapamid deməli kombinasiyasının, yəni bizim tanıdığımız bu nolipril preparatının plasebo ilə deməli müqayisəsi aparılmışdır. Hansı xəstələrə deməli bu insult xəstələri idi. İşemik insult, hemoragik insult, nalum genetik insult deməli olan xəstələr və xəstələrdə əlbəttə ki 5 il ərzində aparılmışdı tədqiqat. Ortalama deməli 5 ilə yaxın ərzində aparılmış bu tədqiqatda. Niyə biz burada 5 il götürülübdür? Çünki biz dedik axı təxmini 5 il ərzində təkrar insultlar deməli yaranır və ona görə belə də dəyərləndirilmişdi. Və nə əldə eləmişdilər? Nəticələr belə olmuşdu. Nəticələrdə görürsünüz 28% təkrarı insult riskinin azaldılması. Bu, kifayət qədər ciddi rəqəmdir. Kifayət qədər ciddi rəqəmdir və plasebo ilə müqayisədə görürsünüz, 28% azalması baş verirdi. 4 ildən çox, təxmini 5 ilə yaxın aparılan bir tədqiqatın nəticəsidir. Bu, bizə əsas verir ki, bugün ikincili insultun riskini azaltmaq üçün
bəzi ədəbiyyatlarda deyilən kimi qızıl bir yanaşma təzyiqin korreksiyasında həmən bu kombinasiyanın, yəni noliprelin tərkibi olan prindapril, arginin və indopamidin istifadəsindən deməli, istifadə etməliyik ki, bu sübut eləmiş guideline-da olan bir rəqəmdir ki, buna bizə əsas verir, ciddi bir tədqiqatın nəticəsidir. Bu tədqiqatda insultun müxtəlif növlərinin deməli, ağırlığına görə, tiplərinə görə də aparılmış terapiyanın üstünlükləri dəyərləndirilmişdir və baxın, fatal hallar, yəni ölüm halları və 50 halları 33%-ə qədər azalmışdır plasebo ilə müqayisədə. İşimik insultlarda 24%, hemoragikdə 50%, naməlum tip insultlarda 18%-ə qədər və total olaraq 28%-ə qədər deməli, təkrarlı insultun riskləri azalmışdır. Və koronar hadisələr, əlbəttə hansı ki ölüm riski və fatal miokard infarktı kifayət qədər ciddi rəqəmdir. 26%-ə qədər gördüyünüz kimi yenə də azalma müşahidə olunubdur. Bu da bizə həm ölüm riskinin azalması kimi çox böyük bir rol oynayır. Daha bir kardiovaskular patologiya azalır, ürək çatışmamazlığı bu kombinasiyanın istifadəsində plasebo ilə müqayisədə 26%-ə qədər gördüyünüz kimi bu halların azalması baş veribdir. Bugün qeyd etmək istəyirəm ki, bu tədqiqatda çox mühüm olan və deyərdim ki, bu bizim əsrimizin bir böyük bir bəlası olan demensiya xəstəliyidir. Bilirsiniz, demensiya xəstəlikləri ümumiyyətlə qrupuna həm damar mənşəli, həm degenerativ, həm metabolik demensiyalar aiddir. Amma bugün ədəbiyyatda da göstərir ki, hətta Alzheimer tipli demensiyanın əsasında damar patologiyası durur və bu xəstələrdə də vacibdir ki, arterial təzyiqin korreksiyası aparılsın. Və bu tədqiqatda hətta həmən o damar demensiyasının da bu deməli dərman kombinasiyasının istifadəsi nəticəsində damar demensiyasının faizlərinin necə dəyişməsini göstəribdir. Ümumiyyətlə damar demensiyasını əlbəttə qarşısını almaq çətindir. Əgər bugün onu hər hansı bir preparatla biz əldə edə biliriksə, bu çox gözəl bir göstəricidir və nə əldə olunubdur tədqiqatın nəticəsində? Tədqiqatın nəticəsində göstərilib ki, hətta bu prindaprilindamid kombinasiyası demensiyaya da riskini azaldır. İnsultdan sonraki 34%, insultsuz hallarda isə 1%, cəmi 12% deməli, demensiya riskini azaldır. Bu, kifayət qədər ciddi rəqəmlərdir və gördüyünüz kimi hətta damar demensiyasının da və demensiyaların da deməli, uğurlu şəkildə riskini azaldan bir kombinədir. Kognitiv funksiyalarına təsiri də öyrənilmişdir və yenə də insultdan sonra 45%, insultsuz hallarda 9%, cəmi 19% hallarda risk azalmışdır ki, bu da insultdan sonra yaranan kognitiv pozulmaların belə deyək, qarşısını alınması üçün çox belə bizə əsaslı zəmin verir. Beləliklə, prindaprilindopamid, yəni bildiyimiz noliprel preparatı təyin etmək lazımdır. Bunu guideline-lar göstərir, bunu 2018-ci ilin deməli, guideline-ı, protokolu göstərir. Çünki bu preparatın kombinəsi həm təkrar işimik insultların faizini artırır, həm hemoragik, həm işimik, həm demensiyanı azaldır, həm koronar hadisələri azaldır, həm fetal halları azaldır. Yəni, bunu mütləq şəkildə biz bu qaydada təyin etməliyik və yenə də bu şəkildə bizdə HIVET deməli, tədqiqatıdır. Növbəti tədqiqatda 2008-ci ildə aparılıbdır bu tədqiqat və bu tədqiqatda 80 yaşlı yuxarı xəstələrin arasında həmən bu kombinə olmuş deməli, preparatın istifadəsi olunubdur ki, bunlarda da təzyiqin salmağa çalışıblar. Yenə deyirəm, bunu 80 yaşdan yuxarı insanlar elə bizim cəmiyyətdə də çox istəməzlər. Yaxın ki, onların təzyiqləri fikirləşirlər ki, belə yaşamışıq, bundan sonra da yaşayarıq. Amma niyə görə 80 yaşdan sonra daha 20 il də yaşamasın insan? Yəni, əgər preparat uzada bilirsə insanın həyatını, bunu etmək lazımdır. Və gördüyünüz kimi guideline-larda da göstərilibdir ki, 130 deməli 70-79 civarında, yəni bu bizim hədəfimiz olmalıdır. Və nə görürük? Fatal insultların deməli, faizi azalıbdır, 39%-ə qədər azalıbdır. Bu kombinə deməli, antihipertensiv deməli, preparatın istifadəsindən. Və
Burada cəmləşmiş şəkildə biz 2018-ci illərin protokolunu 3 tədqiqatın nəticəsini görürük. Gördüyümüz kimi HIV tədqiqatı, dediyimiz kimi 80 yaş yuxarı xəstələrdə prindapril infamid, yəni noliprolun istifadəsinin deməli nəticəsi göstərilibdir. 30% fatal və ya qeyri-fatal insultların azalması, insultdan deməli ölümün azalması, ürək tapmamazlığının azalması, 21% ümumi ölümün azalması, 23% KV ölümün azalması, 9% ilkin son nöqtənin azalması Advance'da. Advance tədqiqatı isə həmin bu kombinənin, yəni noliprolun şəkərli diabet xəstələrində, hansı ki hipertenziyası var və böyrək problemləri var, onlarda istifadəsi aparılmışdı və nə görmüşdük? Görmüşdük ki, nefropatiya hadisələri olan xəstələrdə də çox kifayət qədər azalma müşahidə olunubdur. Gördüyünüz kimi 21% azalma var. Yəni bu çox sevindirici bir rəqəmdir. 9% ilkin son nöqtənin azalması, kardiovaskulyar ölümün 18%-ə qədər azalması, 14% ümumi ölümün azalması, yəni bax görürsünüz necə tədqiqatların nəticələri bizim praktikada bu preparatı yəni ürəklə istifadə etməyə bizə əsas verir və əlbəttə biz də mən də öz praktikamda xəstəxanamızda bu preparatı geniş şəkildə tətbiq edirəm, rahat şəkildə diabet xəstələrinə istifadə edirəm. Onun tərkibində diuretik olmağına baxmayaraq preparat çox metabolik neytral olduğuna görə heç bir biz xoşagəlməz hallarla rastlaşmırıq. Nefroprotektiv təsir var gördüyünüz kimi. Yəni heç bir biz qorxmadan, çəkinmədən rahat şəkildə bu preparatı istifadə edirik və gördüyünüz kimi istədiyimiz arterial təzyiq göstəricisini əldə edirik. Beləliklə həm kardiovaskulyar ölümün faizini azaldırıq, həm xəstədə təkrar insultun faizini azaldırıq və beləliklə rahat şəkildə istifadə edirik. Progress bayaq danışdığımı böyük bir tədqiqat, hansı ki, deməli, 10 ölkədə aparılıbdır 5 il ərzində və bu noliprolun fatal və qeyri-fatal insultlara təsiri öyrənilibdir burada. Son nöqtə bu olubdur və nə görürük? 28% hallarda insultun azalması, 40% hallarda isə böyük kardiovaskulyar xəstələrin azalması hallarını biz müşahidə edirik. İndi isə biraz istəyirəm ki, uzaqlaşaq bu teoriyadan və keçək əsas məsələ praktikamıza, bizim günlük həyatımızda olan xəstələrimizə. Və bir xəstəmi istəyirdim sizə, sizinlə bir yerdə biz bu xəstə haqqında bir söhbət edək. Əlbəttə bizim şöbə, nevrologiya şöbəsidir, burada əsasən insultlu xəstələr olur, düzdür, bütün müxtəlif sahələrdə xəstələr olur. Amma əfsuslar olsun ki, bu xəstələrin sırasında çox sayılı təkrarı şimik insultlu xəstələr olur ki, bunların da əfsuslar olsun, korrekt olmayan, mən istəmirəm indi hamısının həkimlərin üzərindən məsuliyyəti qoyum. Xəstələr özləri də görürsünüz ki, dərmanları vaxtında istifadə eləmir. Onlar hər hansı bir istirahət özlərinə zamanları, dərman istirahəti vaxtları ayırırlar ki, bu bəs də çox qəbul edin dərmanı. Qaraciyərimə ziyandır, nə bilim, başqa bir orqanlarıma təsir göstərə bilər deyə. Bunlar biraz dərmanlardan uzaqlaşırlar və əfsuslar olsun bu dərmanlardan uzaqlaşan dövrdə onlarda həmən bu təkrarı işimik insultlar rast gəlinir. Bəzən birincili işimik insult zamanı etioloji amilləri, risk amillərin korreksiyasının lazım olduğu qaydada aparılmaması əfsuslar olsun ki, təkrarı işimik insulta gətirib çıxarır və biz də bilirik ki, təkrarlanan işimik insult xəstənin əsaslar olsun ki, damar demensiyası və fetal sonuclana bilən insult riskinə deməli düşar edə bilər. Deməli, bu xəstəmizin 68 yaşı var. Xəstədə sol orta beyin arteriyası hövzəsində təkrar işimik insult halı deməli yaranıb və xəstədə tipik sağ tərəfli kapsulyar sindromdur. Yəni, sağ tərəfli hemiplegiya, sağ tərəfli hemipisteziya və motor afaziya. Xəstədə ürəyin işimik xəstəliyi var, hipertoniya xəstəliyi üçüncü mərhələ, ən yüksək risk və şəkərli diabet ikinci tip ağır forma. Həmçinin xəstəmizdə piylənmə var, bu da ikinci dərəcəli piylənmədir. Bax, biz bu xəstədə arterial hipertenziyanın yəni kifayət qədər uzun müddət olmasını gördük ki, 46 yaşından var bunda. Müxtəlif antihipertensiv preparatlardan istifadə edib.
Onun son vaxtlar istifadə etdiyi enapaş preparatı olub ki, onu da o mütəmadi o qədər də düzgün qaydada istifadə etməyib. O qeyd etdi ki, hətta qəbul edəndə belə çox zamanlar mənim təzyiqlərim oynaq olubdu. Belə deyə, maksimal şəkildə 185-100-ə qədər arta bilən və kəskin şəkildə dəyişən təzyiqlərim olubdu. Mütəmadi olaraq aspirin qəbul edibdir, bunu təyin ediblər. İlk olaraq xəstəni biz təkrarı insultdan görmüşük. Şəkərləri qanda kifayət qədər yəni yaxşı kontrol olunur. Bu Debiton MR qəbulidir, bir tablet qədər bir dəfə və 130 idi daxil olarkən şəkərləri. Biz bilirsiniz ki, baş beyin üçün glukozanın bir qədər artıq olmağı hətta belə deyək, onun fəaliyyətinə bir qədər dəstəkdir və bu rəqəmlər qənaət bəxşdir. 15 il bundan əvvəl onda hiperglisemiya aşkarlanıbdı, yəni qanda yüksək deməli lipoproteinlər, indi bir qədər sonra laborator göstəriciləri də göstərəcəm sizə. Xəstədə o zaman hansısa səbəbdən statinlər təyin olunmayıbdı və əlbəttə zərərli vərdişlərin olmasını qeyd etmək lazımdır. Alkoqol, siqaret çəkmək və ailəsində, atasında, biblərində hipertoniya xəstəliyi qeyd olunduğunu qeyd edir. Pasiyentin bədən quruluşu hipersinikdir. Baxarkən onun əlbəttə ki, çəkisi diqqət cəlb edibdir. Çünki 167 boya 98 kilo yəni kifayət qədər böyük bir çəkidir və bel ölçüsü 110 sandı daha bu xəstə risk qrupuna daxildir. Təzyiq göstəriciləri 185-100 mm civasın olub və şəkəri 130 mg desilidir. Bir il əvvəl xəstə sağ orta beyin arteriyası hüfizəsində işimik insult keçirdib, sol tərəfli hemiparez olub, lakin müalicə fonunda yaxşılaşıb və tam bərpa olunubdur. Xəstə. Nevroloji statusda dediyimiz kimi xəstədə pasiyentin huşu sofaroz olubdur baxış zamanı və sol kapsulyar sindrom qeyd olunubdur. Yəni sağ tərəfli hemiplegi, hemipesteziya və bir ali beyin funksiyalarının pozulmasından motor afaziyanın biz, yəni kifayət qədər ciddi bir nevroloji defisit yaşanır xəstədə. Kifayət qədər ciddi. Mən düşünürəm ki, burada xəstəyə İlk olaraq insult keçirəndə bunları etmək mən tövsiyə edərdim, amma bu xəstədə bu aparılmayıbdır. Misal üçün, statinlər təyin edilməyibdir xəstəyə. Bundan başqa karotid və vertebral arteriyaların ekskranial doppler müayinəsi aparılmayıbdır, hansı ki, bütün xəstələrdə aparmalıyıq biz bunu mütləq şəkildə və antihipertensiv terapiyanı aksimallaşdırılmayıbdır. Yenə deyirəm, mən istəmirəm tam həkimlərin üzərinə atmaq bütün məsuliyyəti. Xəstələr özləri də bəzən görürsünüz ki, belə çox məsuliyyətli yanaşmırlar öz təzyiqlərinin korreksiyasına. Ona görə xəstələrin özünə də başa salmaq lazımdır ki, təzyiqizi ölçün, hansı qaydada ölçün, hansı gündə neçə dəfə ölçün və hansı bir çətinlik olanda mütləq həkimə müraciət etsin, öz başına heç bir dərmanı azaldır, çoxaldır və ya dəyişdirməsinlər. Klinika, deməli, laborator və instrumental müayinələrin nəticələrində biz nekropatiya əlamətlərini görürük, çünki sidikdə proteinuriya var idi, şəkər müsbət çıxmışdı və albuminin miqdarı qanda azalmışdı. Lipid profilində biz lipoproteinlərin, aşağı sıxlıq lipoproteinlərin miqdarının bir qədər yüksəlməsi, 5,9 millimolitr, yuxarı sıxlıq olan lipoproteinlərin, hansı ki, deməli, bir azca yüksəlibdir, 1,3-dür, amma aşağı sıxlığı kifayət qədər yüksəkdir, 5,9, triglisidlər 4,2. Yəni, gördüyünüz kimi burada hiperglisemiya bizim göz qarşımızdadır. Burada mütləq statinlər təyin olunmalıdır. Koaqulogramı dəyişiksizdir, normaldır. Elektrokardioqrama aparıldı xəstəyə mütləq şəkildə. Burada miokard hipertrofiya əlamətləri. Bundan başqa bu xəstəyə həmçinin biz ekstrakranial doppler müayinəsi apardıq və gördük ki, xəstədə yuxarı arteriyasında hemodinamik əhəmiyyətli stenoz var. Mənfəzi 80%, hətta biz bunu dopplerdə 80% görürüksə, karotid kompüter angiografiyada bu rəqəm biraz da yüksələcək və kifayət qədər hemodinamik əhəmiyyətli stenoz var bu xəstədə. Baş beyin MRT şəklində sol orta beyin arteriyasında işimik insult görürük. Sağ orta beyin arteriyasında keçirilmiş işimik prosesə bağlı ensefalomaliyasiya sahəsi və bayaq şəkildə də görə bilərsiniz, orada müəyyən mənada yüngül belə bir mikrosirkulyasiya pozulmaları və xroniki işimizasiya əlamətlərini də biz görə bilərik. Və tövsiyə nə etdik bu xəstəyə? Hansı biz tövsiyələrimizi verdik? Əlbəttə ki, təhriz.
biz xəstəyə artıq çəkən, əziyyət çəkən xəstəyə mütləq şəkildə pəhriz, fiziki aktivlik, əlbəttə ki, bu fiziki aktivlik də xəstənin vəziyyətinə asılı olaraq olmalıdır. Zərərli adətlərin aradan qaldırılması, davamlı olaraq deməli, aspirin 100 mg qabulu, atravastatin 20 mg xalisinə nəzarətlə istifadəsi, nolipril biforti bir tabletkadan bir dəfə davamlı olaraq istifadəsi və antihipertensiv müalicə bu nolipril bifortini biz təyin edirik. Çünki biz bayaq dedik, guideline-lara əsasən həm xəstəmizdə şəkər diabeti var, şəkərli diabet var, həm xəstəmizdə böyrək nefropatiyası var, yüksək təzyiqlər var, hansı ki korreksiya olunmur və bu deməli xəstədə əlbəttə ki seçim nolipril bifortidir və bu dərmanı biz təyin edəndən sonra artıraq təzyiqin stabilləşməsinə və tədricən enməsinə əldə elədik və bunu təyin elədik. Qanda şəkərə nəzarət bu mütləq şəkildə endokrinologla və nerə cərrah məsləhətdə yuxarı dərəcənin üzərində müdaxilə deməli biz nerə cərrahla məsləhətləşməyə tövsiyə etdik. Beləliklə qeyd etmək istəyərdim ki, arterial hipertenziyalı və şəkərli diabetli xəstələrdə arterial təzyiqin aşağı olması ümumi ölüm hallarının və kardiovaskular hallarının ağırlaşmalarının ehtimalını azaldır. Və burada biz kifayət qədər ciddi rəqəmlər görürük. İnsult halları deməli çıxaq 26%, ölüm halları 24% azalır və kardiovaskular halları 25% azalır. Ona görə biz xüsusi olaraq şəkərli diabet xəstələrində arterial təzyiqinin korreksiyasına əlbəttə ki kifayət qədər diqqət yetirməliyik və şəkərlərlə qanda yanaşı təzyiqlərini də normallaşdırmalıyıq. Hipertenziyanın müalicəsi üçün diabetli xəstələrdə kardiovaskular hadisələri azaldan dərmanlar təyin olunmalıdır. Və HCF inhibitorları deməli, diabetli xəstələrlərdə və urinar albumin kreatin əmsalı 300 böyük deməli, miligram qram və ya kreatin 30-299 olan xəstələrdə hipertenziyanın müalicəsi üçün birinci sıra terapiya kimi maksimal dözümlü dozada göstərmişdir. Əgər bir deməli, sinifsə tolantırıq yoxdursa, digəri ilə əvəz olunmalıdır. Bu da diabet kiyada olan 2019-cu ilin deməli, tövsiyələri. Bir şey də demək istəyirəm ki, nolipril biforti sutkan istənilən vaxtında güclü effektiv təsirə malikdir. Bax, burada müxtəlif rəqəmlər var. Görürsünüz, 140-159-90-99 arası dəyişən təzyiqlər. Bir sıra xəstələrdə, bax, bu böyük bir tədqiqatın nəticəsində, görürsünüz, 1410 xəstə əhatə olunubdur. 160-179, 100 və 109 xəstələrdə 29-12 azalması millimetr cüvə sütunu və 180 yuxarı olan xəstələrdə 45,1 millimetr cüvə sütunu bunun azalmasına əldə olmuşdur. Beləliklə, həmçinin nolipralın böyük bir tədqiqat, Picasso tədqiqatında metabolik bir neytral preparat olduğunu görürsünüz. Görürsünüz necə? Total xolesterola necə təsir göstərir istifadəsi? 3 aydan sonra biz görürük ki, 5-10-daki deməli azalıqdır. Ondan sonra HDL bir qədər yüksəlibdir. Bundan başqa LDL aşağı sıxlıqlı xolesterinlərin azalıqdır. Kalium ondan sonra miqdarı demək olar ki, dəyişməyibdir və qanda qlukozanın həddi azaldıbdır. Yəni, bax, belə bir hətta triqlislərin də miqdarını azaldıbdır ki, bu da kifayət qədər təhlükəsiz olmasını göstərir. Böyrəklərin əlbəttə ki, hər tərəfli müdafiəsi üçün də bu preparat seçim preparatıdır. Niyə görə? Çünki biz dedik ki, o 52% pasiyentlərdə böyrəklərin funksiyasını bərpasını və ölüm faizinin 14%-ə qədər azalmasını, hətta mikroalbuminuriyanın azalmasını, sonra nefropatiya hallarının azalmasına gətirib çıxarır ki, biz xüsusi olaraq şəkərli diabet xəstələrində rahat şəkildə bax, bu tərkibində diuretik olan preparatı istifadə edə bilərik. Və bir neçə deməli, məlumatlar da deyək ki, xəstələr hamı bilir ki, hərarət olmalıdır 36-16, düzdürmü? İndi hamı da bilməlidir ki, təzyiq 130-80 civarlarında, yəni hədəf təzyiq
bol maldır. Yani ona görə də təzyiqi mütəmadi xəstə ölçməlidir və bu bir həftə öncə deməli, deyək ki, həkimə gedən günü qoyuruq kənara, ikinci gündən başlayaraq, yedinci günə kimi gündə iki dəfə ölçsə, 14 dəfə deməli ölçüb və gəlməlidir həkimin görüşünə və burada son 12 ölçmənin orta göstəricini hesablamayıb biz ortalama bir rəqəmi əldə edə bilərik. Və sonunda istərdim ki, yenə də bir müsbət bir notlarla biz yekunlaşdıraq öz çıxışımızı. Çünki deməli bu notlarla bizi yekunlaşdıranda bizə məlgəli ki, bu çox böyük bir ürək dirək verəcək ki, siz biləsiniz, bu ədəbiyyatların nəticəsində görünür ki, təkrarı insult riskinin 80%-ə qədər azalması və hər 5 insultdan 4-ünün yaranmasını qarşısına alması bir neçə profilaktik, deməli, ikincili profilaktik metodların kombinasiyasının nəticəsində əldə olunur. Və bunun nəticəsində miokard infarktı və digər ürək damar xəstəliklərinin qarşısı alınır ki, biz mütləq şəkildə bunu aparmalıyıq. Diqqətinizə görə təşəkkür edirəm. İndi isə icazənizlə suallara keçmək istəyirəm. Sualları sona saxladım ki, fikrimizi tamamlayaq və çalışacağım ki, bütün suallarınıza ətraflı olaraq cavab verim. Rəna xanım yazıbdı. Salam Rəna xanım. Çox xoş oldu sizi burada görmək. Hafiz müəllim yazıbdır ki, kardiyomiolik və atrotrombotik insultlar iniləşdirərdim. Gedişli və çünki gedişi və taksikası son zamanlar eyniləşib, xarici ədəbiyyat bu mənim subyektiv fikrimdir. Əlbəttə, atrotrombotik insultlarla kardiyomiolik insultlar, bu hər ikisi kəskin beyin qan dövranı pozulmasıdır, lakin bunlar müxtəlif patotip insultlardır və hərəsinin özünün yaranma risk faktorları var ki, məncə bu elə sualın cavabıdır. Biz kardiyomiolik insultda başqa bir deməli etiologiyanı araşdırırıq və tapırıq və ona biz korreksiya etməliyik. Atrotrombotik insulta deməli, amma hər ikisi əlbəttə o faktor ki, hər ikisi nəticə etibarən deməli damar demensiyasına gətirib çıxarda bilər, insanların əlləşməsinə gətirib çıxarda bilər. Və sadəcə risk faktorları fərqlidir deyə bizim profilaktikamızda və müalicə taksikamızda bir qədər fərqli olacaq. Dilara xanım öz təşəkkürünü bildirir. Mən də təşəkkür edirəm sizə. Vaxt ayırdınız, iştirak etdiniz bizimlə. Daha deməli, növbəti suallara istəyirəm keçin. Deməli, növbəti sual, deməli, yəni təşəkkürlərini bildirirlər, mən də sizə təşəkkür edirəm, vaxt ayırıb iştirak etdiyiniz üçün. Növbəti sualımız, damar demensiyası geriyə dönən proses deyil, endopamid 1 aprel aciz deyilmi? Hafiz doktor Cəlalabad. Çox sağ olun doktor, öz sualınıza görə. Əlbəttə, damar demensiyasının bugün müalicəsi və profilaktikası çox çətin məsələlərdən biridir. Burada söhbət o xəstələrin riskinin azalmasından gedir. Çünki bu elmi tədqiqatlar göstərir ki, arterial təzyiqin azalması, yəni daha aşağı rəqəmlərdə saxlanılması deməli, damar demensiyasının yaranma riskini, yəni o qrupa düşə bilən xəstələrin sayını azaldır. Və bu tədqiqatlar da, yəni böyük bir tədqiqatların nəticəsidir. Düşünürəm ki, bunlar kifayət qədər sübutlu tədqiqatlardır və 6000-dən çox insan daxil olubdur bu tədqiqata və burada müxtəlif növ demensiyaların deməli, demensiyalarda kombin olunmuş təzyiq preparatından istifadə olunubdur və tədqiqatların dürüstlüyünə əlbəttə ki, əsaslı dürüstlüyü. Başqa bir sualımız. Aha, deməli, xəstə 62 yaşı var, keçirilmiş insult, xronika içinizasiyası var, sol tərəfli hemiplegiyası var, COVID-19 xəstəsidir, virus dərmanları ilə özün qəbul etdiyi preparatları vermək olarmı? Bir də deyirsiniz ki, noriprevaford-da istənilən vaxtı istifadə oluna bilər.
Deməli, mən istəyərdim ki, COVID xəstəsi haqqında danışım. Bugün COVID-19 əlbəttə ki, xəstəliyi bugün bizim günümüzün ən böyük deməli, çətinliklərindən biridir. İnşallah ki, biz deməli, bu problemdən də azad olarıq tezliklə hər birimizin dəstəyi ilə həkimlərimizin, həm də insanlarımızın ədəbiyyatları mən də çox araşdırıram COVID xəstəliyinə görə və görürəm ki, onların özündə də insult halları çox-çox rast gəlinir. Nevroloji ağırlaşmalardan biri COVID xəstələrində insultların yaranmasıdır və bu ədəbiyyata görə bu xəstələrdə tromboza meyilliyin artmasına görədir və belə hallarda da bəli, rast gəlinir ki, bu xəstələrdə insultlar olur, COVID-lə yanaşır. Bu xəstələrə antikoagulantlar təyin olunur. Düşünürəm ki, onlarla antikoagulantları preparatlarla istifadə etmək düşünürəm ki, mümkündür. Növbəti sualımız. Deməli, minnətdarlığını bildirirlər. Çox sağ olun, mən də minnətdaram sizə. Bir də qeyd etmək istəyirəm ki, öz praktikamdan noliprolin istifadəsi haqqında müxtəlif, dediyimiz kimi, qrup xəstələr bizdə müxtəlif tip insultlarla praktikada biz görürük belə xəstələri. Daha çox şəkərli diabet xəstələri ilə insultların və hipertenziyanın belə birgə patologiyanın birgə rast gəlməsi biz görürük. Xüsusilə olaraq bu xəstələrdə əlbəttə seçim olaraq biz bu preparatı guideline-lara əsas olaraq istifadə edirik və çox effektiv olmasını biz özümüz də, öz praktikamızda da görürük. Hamıya öz minnətdarlığımı bildirirəm. Çox sağ olun diqqətinizə görə. Növbəti görüşlərə dək.